İnam, səbir və sevgin ağlı. Səsəndirən Fuad Fərəcoxlu. Qədim zamanlardan bəri Asiya bölgəsində yerləşən kiçik kəndlərin sakinləri yaşadığı ərazidə yaşıllıqlar artırmaq üçün müxtəlif növ ağac və bitkilər əkirlərmiş. Günlərin birində iki həmkəndli yaşıllıqlar əhatəsində yeni bir ağac əkmək qərarına gəlir. Hər ikisi də Eyni toxumu yetişdirmək üçün torpağı sulayıb toxumları yerə əkilər. Bir neçə ay sonra toxum əktikləri yerə gələn kəndlilər heç bir cücərti də görmürlər. Onlardan biri deyir: "Axı elə tezli səbr eləyək gərək." Digəri isə bir az narazı şəkildə onun sözünə qatılır. Bir il sonra geri qayıdan kəndlilər eyni mənzərə ilə qarşılaşır. Torpaqda həyatdan əsar alamət yoxdur. Yenə də kəndlilərdən biri ümidlə "Yəqin hələ də tezdir." deyə düşünür. O bir kəndli isə deyir: Bir il keçib axı. Bu qədər vaxtı ki torpağı sulayıram, ortada heç nə yoxdur. Nəyəmə gərəkdi bu toxum? Daha sulamayacağam. Və salam. Bütün bu söhbətlərə qulaq kəsilən göyərçin təmkinini itirməyən birinci kəndlinin yanında dövrə vurmağa başlayır. Kəndli sevinir. Bu xeyirə əlamətdir. Biraz da səbir eləyəm gərək. Bu minvalla 2 il də gəlib keçir. Kəndli səbrlə torpağa su verməyə davam eləsə də, heç bir nəticəsi olmur. 4-cü il gəlib çatır. Hər şeydən narazı kəndli də sahəyə gələrək öz həmkəndisinə azmış halda deyir: "Axı mən sənə deyirdim bu işdən bir xeyir gəlməz." Heyfəziyyətindən çox yeyir. Heyf. Nəhayət 5-ci il gəlib çatır. İrin ortalarında əraziyə gələn birinci kəndli yenə də hər şeyin eyni qaldığını görür. Ümidini itirmiş kəndli deyir: "Hə, deyəsən haqlı imiş. Bu işdən nə çəkim gərək?" Başqa toxum tapıb içərdərəm. Bu dəfə daha yaxşısını taparam. Kənardan kəndlənə müşahidə edən göyərçin onu belə pərişan və inamsız gördüyü üçün üzülür. Ancaq bu 5 ilin ortalarına qədər kəndlən çəkdiği əziyyəti və səbri də müşahidə etdiyindən ona kömək etmək qərarına gəlir. İlin sonlarına qədər çətinliklə də olsa torpağı suluyur. Onun bu israrının isə sadəcə bir səbəbi var idi. Kəndliyə olan inamı Gövärçin anlayırdı ki, birinci kəndli bütün şirin əziyyətlərinin qarşılığını alacaq. Bəli. Həmin gövärçinin balaca qalbi çox şey bilir bəlkədə. İlin sonu naz qalır. Kəndli pəncərənin qarşısında duraraq birdən-birə 5 ildir çəkdiyi toxumu xatırlayıb kök södürür. Birdən gövärçin qanadlarını çırparaq pəncərəyə yaxınlaşır. Kəndli gövärçinin dimdiyində kiçik bir yaşıl şarət görür. Gövärçin pəncərənin önündən çəkilib toxumun əkildiyi sahəyə doğru uçmağa başlayır. Onun ardınca gələn kəndlinin gözündə xoş bir təbəssüm yaranır. Neçə vaxtdır ki, gözlə görünməyən həmin toxum böyüyüb kəndlinin də boyuna ötən bitkiyə çevrilmişdi. Nağılın qəhrəmanı olan bu bitki toxumu 5-ci ilin sonunda yaşırlaşmağa başlayan və 6 həftə ərzində hündürlüyü bir neçə metriyə çatan bambukdur. Əslində isə nağılın əsas qəhrəmanı həm də səbrlə və sevgi ilə toxumu güdərtməyə çalışan zəhmətkeş kəndlidir. Belə, bir də bunağılda kəndli qəhrəmanına heç bir şübhə duymadan inanan göyərçin də var idi. Göyərçinin rolunu təyin etmək isə nağlı duyanlara həvalə olunur. Göydən nağlı duyanlara isə üç sirri alma düşür. İnam, səbir və sevgi. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. videom xoşunuza gəldisə bəyənə, dostlarınızla paylaşa və kanalıma abunə ola bilərsiniz. Həmçinin fəaliyyətimin davamlı olmağını istəyirsinizsə, videonun açıqlama hissəsində qeyd olunan linkə daxil olaraq mənə dəstək ola bilərsiniz. Təşəkkür edirəm.